como si no conocía la distancia. Həyatın nə dərəcə qəribə və mürəkkəb olduğunu burada
yoldan yaşayan insanlar hamısı yaxşı görür. Amma həyat həmişə insanın üzünə gülmür. Və bu insanlar da həyatda bunu öz şəxsi həyatlarında görürlər. Böyük şan-şöhrət, var-dövlət və sərvət içərisində yaşamaq, sonra isə birdən-birə həyatın başqa yüzü. Hətta mənim yadımdan Azərbaycan qanununu azərbaycanlaşdıran mən Tofiq müəllimi gördüm, o da yadıma düşdü. O siyahıya mən çox həddə əlaqə edə bilərdim, çünki o 4 yaşından çox olur. Niyə bunların adını çəkirəm? Bugün bu adlarını çəkdiyim insanların heç birinin məzarı Azərbaycanda yoxdur. Hacı Hüsnünün məzarı Aşqabaddadır, amma bugünə qədər yerini bilmirik. Məşədi Məhəmməd Fərzəliyevin də məzarı İstanbuldadır. Onunla yerini indiyə kimi dəqiq tapıb göstərən oldu. Seyid Mirtağı Mirbabayev də o cəhələrə bilər. Əvvəl Məhsəxan ailəsində doğulub, qardaşları kimi Məhsəxanlıqla məşğul olan Seyid, sonralar toyların birində ona bağışlanılan torpaq sayəsində neft fontan bulduqdan sonra milleti milyonçu olur. Və milyonçu olandan sonra oxumağı tərk edir və deyilənə görə, yəni bu tarixi bir sənəd mənbə yoxdur, öz ballarını qızıl pulla alır və sındırır və sonra legionun balı tapır, bu da Fransada olur, mən onunla sonra danışıram. Yəni, Hüseyin Cavidin o şeirində deyildiyi kimi, tükəndi taqəti səbrim, ədalət et ədalət, nə öncə qoylə səadət, nə qoylə zillət olaydı. Şəh Əmirov, Hüseyin Cavid, çox ələrin mahnısı oxuyur, 6-cı muğam, 7-ci muğam müsabiqəsinin qran piri müşafatçısı Alma xanım Əhmədli. Xatirə gecəsini müşahidə edəcək bu gözəl ansamblı sizə təqdim etmək istəyirəm. Ansamblın bədii rəhbəri istedadlı tarzən Rövşən Qurbanov. Thank you.
Faaliyet gösteren
Azərbaycan musiqiçiləri, xanəndələri, çalıcıları Bakıya qayıdırlar. Bakının ictimai həyatında, musiqi həyatında yaxından iştirak edirlər. Bakıda o dövrdə çox görkəmli xanəndələr məktəbi yetişmişdi. Onların içərisində ən parlaq xanəndələrdən Qədir Qulu Cabbarovu, Seyid Bir Babayevi, xanəndə Zühafı və başqalarına gedirlər. Qədir Qulu əslində Daşlıman idi, Əbdülqadir Daşlıman idi, gözəl, Daşlıman gözəl əsərlər yaradırdı, amma həm də xanəndəli idi, çox da toylara getmirdi. Ancaq zəngin adamların toyuna gedirdi və onda belə bir xasiyyət də vardı. Bəzi zəngin adamlar ona yəni, zorla nəyəsə oxumaq istəyəndə o məclisi qoyub gedirdi, oxumurdu. Amma kasıb adamlardan hansı sifariş alsa o dəqiqə qoyurdu. Amma şübhəsiz ki, onların içərisində ən parlaq, ən gözəl xanəndə Seyid Mir Babayev idi. Seyid Mir Babayev Bərsəy xanlıqdan gəlmişdi. Sonra muğamı öhbərindən öyrənmişdi, gözəl qəzərlər bilirdi, həm fars dilində, həm də Azərbaycan dilində və xanəndəli ilə məşğul idi, ta ona neft çıxa biləcək bir torpaq bağışlanana qədər. Bu illər ərzində o çoxlu ifalarını plastinkalara və ballara yazdırmışdı. Lakin səs yazmalar arxivində aparılan araşdırmalar nəticəsində məlum oldu ki, ilk səs yazısı belə Qədir Qulu Cabbarova məxsusdur və o Heyratın muamını duyub. Mən bu günlərdə səs yazma arxivində olanda həmin Heyratın muamına qulaq astım və deyim ki, çox gözəl bədii eşitdi, zür qaldı. Ancaq Seyid Mir Babayev tamamilə başqa bir xanəndə idi. Onun da ifalarından mən qulaq asmışam. Yeri gəldikcə onlardan müəyyən nümunələri səsləndirəcəyik. Və bir şey dediyim ki, mən əvvəl giriş sözündə dedim, həyatın qəribə olduğunu hamınızı yaxşı görürsünüz. Seyid Mir Babayev 20-ci ildə Azərbaycanın Sovet hökuməti onlardan sonra müraciətə düşmüşdü. Muğam mərkəzində üzbəyüz dayanan o gözəl bina, neft şirkətinin binası Seyid Mir Babayevə məxsus idi. O, onu bir dəfərdən almışdı, yəni zəngin olandan sonra. Ancaq 100 illər keçəndən sonra Seyid Mir Babayevin heç ağlına da belə gəlməzdi ki, o bina ilə üzbəyüz bizim birinci prezidentimiz Mehribah xanımın təşəbbüsü ilə qonşuluqda belə gözəl bir muğam mərkəzi tikiləcək. Seyid Mir Babayevin xatirə gecəsi də həmin muğam mərkəzində keçiriləcək və o muğam mərkəzində 100 ildən sonra belə bir elan səslənəcək. Səmai Şəms oxuyur Seyid Mir Babayev. Thank you.
galibi Murat Hüseyin Zalimi Cokacı. Allah sağ olasın. Thank you.
İster şair olsun, yazı olsun, kaynak olsun, mütləq vəsf edin. Ya bir əfsanə yaradır, ya onun haqqında bir nahoq tutur edərdir. Azərbaycan xalqına verərdir. Seyid Mürtəbayevin həyatı da çox keşməkeşli olduğundan, onun da həyatı haqqında çox maraqlı həm xatirələr var, düzdür olan azdır, yazılar var, yazılı mənbələr azdır. Amma müəyyən əfsanələr də var. Əfsanələrdən biri də onun o öz sonuncu valını güya Fransada, Parisdə Pate firmasının mağazasından qəpik-qəpiklər mühazirədə getdikdən sonra yığıldı pulla alıb çıxandan sonra yağışlı havada ayağının sürüşməsi nəticəsində yıxılması və həmin valın çirikçiliyi olması gibi onun sonuncu ümididir. Bəziləri deyir ki, güya ki, o belə olmuyor. Yəni, o balı satmağa aparıb güya. Xırıncı balı qalırmış, aparıb patik firmasının elanını görür ki, baha qiyməti alırlar. Həmin firmaya o balı satsın, yaxınlaşır, mağazaya girib və satıcıya balı təqdim edən vaxtı əllər əsir və bal uçur güya, geniş yolun. Yəni, bunlar ikisi də bir-birinə bənziyir. Bunun hansının daha dəqiq olduğunu deməkdir, çox çətindir. Vaxtı ilə musiqiçi Kərim Kərimov da Fransada olanda buna bənzər bir hadisə bilər ki, görür. Yəni, onun xatirələri dedə hansısa gəcəkdə var, mən onu çox axtardım, bunu tapa bilməliyim. Və bunun əsasında o Fransadan qayıtdıqdan sonra bir libretto yazır, operatın mətni, xanəndərin talihi və o xanəndərin talihi əsərinin musiqisini də bizim böyük bəstəkarımız Cahangir Cahangirov yazır. Təxminən 1978-ci ildə o ilk dəfə tamaşaya qoyuldu. Deyə bilərəm ki, mən o operanın premierasında iştirak etmişəm, nəinki iştirak etmişəm. Mən o operanın bütün məşqlərində demək olar ki, iştirak etmişəm. Nə üçün? Çünki baş rolu oynayan rəhmətli, gözəl xanəndəmiz, babam izləyək, biz yaxın dostuydu. Və o məşqələ dedikdə mənə deyil ki, sən də iştirak edin. Yəni, mən o operanın məşqələrində də iştirak edəmişəm. Düzdür, mən onun görüntülərini əldə etməyə çalışdım, amma məsələn, tapa bilmədim. Amma bu opera 2017-ci ildə bir dəfə də tamaşaya qoyuldu. Mən onu bilmədim, o da iştirak edəmədim. Amma mən bilirəm ki, 2017-ci ildə opera teatrında Akademik Opera Bakanet Kampı'nda o bir dəfə də tamaşaya qoyuldu. Amma bundan sonra hələlik ki, o tamaşa heç yerə getmir. Bilirsiniz, mən bu gecənin musiqi tərkibatını məsləhətləşib musiqiçilərlə seçəndə çalışmışam ki, 19-cu əsrdə dərdlər olan, oxunan, elə bu gündə dərdlər olan musiqi nömrələrindən istifadə edin. Yəni, bu zalın ovqatını mümkün qədər 19-cu əsrdə aparım. Tədqiqatçılar yaxşı bilir ki, burada onların bir neçəsi əyləşib. Mən bir azdan sonra birinə söz verəcəm. Tədqiqatçı nə qədər desək ki, mən bu gündəyəm, yəni müasir həyatlıyam. Mən sizə anlayıram ki, həyatının müəyyən hissəsi, yəni tək olanlar, yaxşı ki, axşamlar yatmasa qədər, özümü də o tədqiqatçılar sırasına daxil edirəm. Biz demək olar ki, tədqiqat elədik, tədqiqat apardığımız dövrdə yaşayırıq. Mən çox vaxt 19-cu əsrdə olurum. Sonra birdən qayıdıb gəlirəm bu əsrə. Ona görə 19-cu əsrin gözəl musiqi nömrələrindən birini mən sizə təqdim eləmək istəyirəm. Ovşarı. Oxuyur 7-ci Muğam müsabiqəsinin qalibi Xəyal Hüseynov. Rəvan Qəçəli.
Ondan sonra ben Ahmet Özel'e kendine hesap edeyim. Aynen. Ne var? Onu bir aşağı sal, hadi gelesin. Onu bir aşağı sal, görün, okuyan görünmüyor. Bunu da o taraf gördü, yetki. Onu götür koy, bir hiç kimden ağzını görmüyor. Bunu da sen yazıyorsun. Ya biraz darlayayım da çok sağ ol. Thank you.
Babayevin xanı mələkdən birdən-birə necə milyonçu olması haqqında musiqi təhlükatçıları, musiqiçilər məlumatlıdır. Amma inanmıram ki, bu zalda oturan insanların hamısı məlumatlı olsun ki, Seyid Mir Babayev çox məşhur bir xanəndə idi. Özləşik onu ancaq zəngin adamlar buraya aparırdılar, üzvü kasıblarını da tövbə edirdi. Yəni, bir-birinin bəhsinə başı milyonçuları çalışırdı ki, toylarında Seyid yoxsun. Toyların birində Şıx Balayev adlı bir milyonçu, Balaxanında çoxlu neft qulaqları var idi. Həmin toyda Seyid o qədər gözəl bir seyicah oxuyur ki, bir də şeyi də qeyd edin ki, musiqi tətkikatçıları yazır ki, Seyid Babayev Cavpar Qaryaxlı üsulundan oxuyardı. O qədər gözəl bir seyicah oxuyur ki, bəy tərəfi gələndə bəyin əmsi Seyid Babayevin qalanının içində bir 500-lük qoyur. 500-lük, yəni Rus manatıdır, Rus manatıdır. O da çox böyük bir qoyur. Çünki mənim tərqatlarıma görə 5 manatda gözəl, sağlam və süt verən bir inə yanma vardır. Amma bəyin ikinci tərifində bəyin dayısı da çox imkanlı adamıydı. Onu mən bir neçə mənbədə oxumuşam. O da eləri gəlir, Manaf Süleymanovun əsərində var bu, işitiklərim, görüntülərim. O deyir ki, mən Seyid, sən o qədər gözəl seyirək oldum ki, Balaxanındakı, Balaş olanlıqdakı qazlılığın uyumu neft çıxacaq, çıxmayacaq, hələ qazma işləri gedir. Mən nəməkini sənə bağışlayacaq. Bəzilərə deyir ki, əşir, bu yəqin ki, başa düşdü ki, orada neft olmayacaq, buna bağışladım, deyir. Bəzilərə deyir ki, yox, bəlkə də neft olacaq. Mən bir məqalə bu günlərdə oxudum. O məqalənin müəlliflərindən biri xalq artisti Vamik Məmmələlikdir. Biri də Əhsən Məmmələlikdir, o da tərqatçıdır. Abbasqın ayı. Yox, məqalənin adında iki nəfər yazılır. Biri sənsən, Əhsən Məmmələlikdir. Məqalanı gətirdim. Abbas Qulumu. Sizin məqalədə yazılıb ki, yəni o quyunun qazılması işini Seyid özü aparır. Yəni o bağışlayan adam o işə qarışmır və o çox çətinliklə yəni, qazandığı pulu, toyda qazandığı pulları da ora qoyur və müflisləşmə dərəcəsinə gələndə hansı ki, fəhlələr də gəlir ki, mənə pulum deyir, pulum yoxdur falan. Mühürsləşmə dərəcəsində gələn bir vaxtda neft fontan var. Özü çox böyük fontan olur və bundan sonra Seyidin həyatı tamamilə dəyişir. O neft milyonçularının sırasına daxil olur və yavaş-yavaş oxumalı dərd edir. Bax, Seyid bilən milyonçu olmuşdu. Söhbət ondan gedir ki, Seyid milyonçu olandan sonra çoxlu binalar, mülklər almağa başlamışdı. Yenə də məclisin əvvəlində dedi, bu gözəl bina ilə üzbəyüz, az neftin binası, başqa bir millətdən olan insana məxsus uyudur, o da milyonçu uyudur. Və o binanı almaq üçün, yəni bina almaq üçün yox. Hacı İnalabın tarayövün yanında dedir ki, hacı, mənim imkanlarım birisizlərim var, çoxalır. Mən bir bina almaq istəyirəm. Həmin bax bu binanı az neftin binasına almalı Hacı İnalabın tarayövün məsələt görür. Deyir ki, binanın sahibi tipistə yaşayır, həmişə qumar oynayır, çox vaxtda uduzur. Təhlükə var ki, bu binada uduzsun. Nə qədər ki, uduzmuyor, mən sənə məktub edirəm, get tifisə, o binanı al. Nəhəyət o tifisə dedi, o özünü mühasibinlə, nəhəyət qədər qoşur, tifisə o adamdan bu binanı alır və bu gözəl binanın sahibi olur. Daha 1920-ci ilə qədər sarıq hükümət gələndən sonra o mühacirətə gedir, bina sarıq hükümət tərəfindən dövlətin idarələrinə verilir və
birinci yaşam o binada yaşlı, ikinci mertebede, birinci mertebede onun kontrolü, mülk kontrolü. Ve bir şey de gelecekte ben bu barada söhbet edeceğim. Sevgili babaya müşahit eden tarzenlerden biri de bizim büyük tarzenimiz Mirza Ferez olur. Mirza Ferez ile o çok yakın dostluğu. Ve Mirza Ferez'in yegane oğlu İsmail hemen binada ikinci mertebede, birinci mertebede Sevgili babaya kantorunda muhasip işlemci. Yani bu muhasip işlerini o var. Ta birinciye kadar. Seyit bile milyoncu olur. Musiki meselelerine, kanallarına bir dalaşır. Ama o gelecekte yegane bir toy meclisinde oturur. Onu ben size diyeceğim. Bu nöbetin bizim sohbette. Yani bu Azliftin binasının Seyit Babayev'in aldığı, o uzun yıllardan yaşadığı binanın bu beynəlxalq muam mərkəzi ilə demək olar ki, konuşu olmasıdır. Günlərlə burada oxunan muamlar, musiqi sədaları, bu mistikadır, amma çox gözəl bir mistikadır. Elə bil ki, sevgi bir babayla bu binada yaşayır, muamlar burada çalınır və sevgi bir babayla burada daim bu gözəl binada iştirak edilir, münada görünür. Belə bir mistika var. Mən bayaq Muğamın adını səhv edilmədim, yəni mövbəni səhv edilim. İndi biz Osmanlı Muğamını təqdim edəcəyik. Onu da dedim ki, dünya bax, Muğam istifalının qalibi Xəyal Hüseyni okuyacaq.
yaz necə gəlmişdi. Bakıda içəri şəhərdə çox böyük bir toy məclisinin başlanıcı günü idi. Bu toy böyük Tarzan Mirzə Fərəcin oğlu İsmailin toyu idi. Bütün içəri şəhər xalçalarla döşənmişdi. Hətta faytonlar da xalçaların üstündən keçdirilirdi. Seyid Mirbabayev Mirzə Fərəcinin çox yaxın dostu. Həm də musiqiçi yollaşları birbirinin yollaşıydı. Seyid Mirbabayı milyonçı olandan sonra ilk dəfə o toyda oxumuşdu. Oxuyub qutarandan sonra sual vermişdi, gəlini nə ilə gətirəcəksiniz? Cavab verdilər, Səttarın faytonu ilərdir. Yəqin ki, o dövrdə Səttarın faytonu başında çox məşhur oldu. Seyid Mirbabayı dedi, yox, mənim maşınla gətirəcəksiniz. Bilirsiniz də, o vaxtlar maşın çox az idi və Seyidin maşını da ki, yəqin ki, çox gözəl bir maşındır. Və Seyidin maşınında gəlini gətirdilər, İsmailin, yəni evləndiyi gün İsmailə gəlini gətirdilər. İsmail bayaq dedim, yadından çıxmaq edərdim ki, Seyidin və babayın kontorunda eyni zamanda müasir edir. Uzun illər keçdi, Mirzə Fərəcin nəvələri, Ağbacı Rızayeva böyük bəstəkar oldu. Rukiyə xanım da Rızayeva, o da musiqiçi olmaq istərdi, amma sonra fikrini dəyişdi və musiqinlə məşğul olmadı. O öz xatirələrini yazdı. Mənim sizə danışdıqlarım da Rukiyə xanımın xatirələrindədir. Uzun illər keçəndən sonra Ağbacı Rızayeva bəlkə də həmin o toyu yadına salıb, yəni yadına salıb deyəndə onu görə bilməzdi toyudan. Yəni o danışmışlar ki, yəni sənin atan İsmailin və ananın toyu necə gözəl və möhtəşəm olmuşdu və o gözəl bir mahnı yazmışdı. Evimizə gəlir gəlir. Mən elə fikirləşdim ki, bəlkə bu mənim şəxsi fikrimdir. Elə Ağabacı Rızayeva həmin evimizə gəlir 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 mahnısını çox şüman ki, anasının toyuna sizləmişdir. İndi həmin mahnını sizə təqdim eləmək istəyirik. Oxuyur Nisbət Sədrayev. Yəni, portret
Yox, mən danışım sonra. Bunu səndən istəyirəm, verərsən mənə.
hər şeyin doğrudan da Gülseyin müəllimdən təşəkkür edirəm. Gülseyin müəllim burada söylədiklər təbii ki, müxtəlif kitablardan, çünki bizim heç birimiz görməmiş o kişini və biz istər-istəməz xatırlara söykənməyə məcburuq. Deməli, hər şeyin bir səbəbi var. Mən kifayət qədər yaşım var, uşaq olanda, Allah ölənlərinizə rəhmət eləsin, rəhmətli babam Ağdam bazarından bir patifon almışdı, Purjindi patifon ilə. Bir neçə də val. Bu vallar Bülbülün, Xan Şuşinskinin, Əbülfət Əliyevin, Mütəllimoğlu'nun, Əlifsət Sadıqovun vallarıydı. Və bu vallardan başqa bir vallar vardı. Biz, belə deyək ki, kənd uşaqları, gəlib bu şəhər universitetdə oxuyanda, biz istər-istəməz səmirdə öz ruzimizi haradansa çıxartmalıyız. Ona görə də Azərbaycan radiosuna mən bu gün də çox minnətdarını bildirəm ki, o vaxt məni, mənim yaşıqlarımın elə bildirim ki, biz üst tuturduq ona, verişlər yazardı, bu verişlərə görə qərar alırdı və öz həyatımızda günümüzü, güzaranımızı təmin edirdik. Demək, jurnalistikada oxuduğuma görə yazıya, pozuya, ədəbiyyata xüsusi maraq göstərirdim və Azərbaycan radiosunun musiqi şöbəsinə verilişlər yazdırdım. Və bir gün gördüm ki, demək, bu valların arasında bir val da var. Bu val, demək, burada, demək, Fərəməz Həsənov adlı bir nəfər dağlarda çiçək mənsulu, çox təəssüflənirəm ki, bugün oxumur. Sonra bir nəzakət İsmailov adlı bir nəfər də demək Qatar muğamı oxuyur. Mən bu valı istədim ki, bu valı səsləndirəm Azərbaycan radiosunda, amma bir valla bir o qədər iş görmək olmaz. Biri mahnı oxuyur, biri də bir muğamı oxuyur. Ona görə də demək, mən demək o zaman Biçə Səməzadə adlı deyilən bir xanıma təsadüfən radionun koridorunda görmüşdüm. Belə əylə gəzirdi. Mən musiqi şöbəsinin müdürü Hacı Məndirdən soruşdum ki, bu qarı kimdir, bu nə istəyir? Dedi ki, əşi, deyir ki, mən müqəniyyəm. Dedim ki, adı nədir? Deyir, adı Piçə xanımdır. Dedim, abi, mən afişada bunun adı rast gəlmişəm. Bu Piçə Səməzadə ilə tanışdım, söhbət elədim. Dedim bunun evinə, sonra bunu da əlavə yazdım və radioya gətirəndə bunu demək, bu Üzeyir bəyin tələbəsi olduğuna görə Üzeyir bəy o dövrdə məcbur olur, sovet dövründə müəyyən mahnılar yazır. Adı bugün çox qəribə səslənə bilər. Zavad bizi gözləyir, sonra kalxoz çöllərində. Amma mən bu xanıma musiqisiz bunu oxutdum, sizi inandıram. O qədər gözəl melodiyası var ki, mən heyran qaldım buna, ki bunun adı belə. Amma hələ veriliş getmir. Mən bir gün mərhum Tarzənimiz, çox böyük insan, Bəhram Mənsurova zəng elədi ki, Bəhram müəllim, bəs bu Seyid Mir Babayev bəlkə sizdə var olur. O da dedi ki, var axı bu milyonçudur. Dedim ki, indi biz milyonçu kim ondan danışmıyız. Və Sovet hökumətindən milyonçudan danışmaq olurdu da. Biz ondan bir xanəndə kimi söz açaq. Həmən indi əvvəl səslənən Sıma Şəms, onun arxasında oxuyub o, həmən Ayqərim Bax mahnısı. Demək, bunu mən 1937 bundan əvvəl, 1982-ci ili iyul ayının 3-də demək, veriliş edərə getdi, 45 dəqiqə. Demək, çox yaxşı qarşılandı o zaman. Hətta bura mənə təhlük kim çıxaramam, mən çox xayiş edirəm. İnsanların diqqətinə görə mən oxuyacam onu. Demək, bax, bu Mirvarid Dilbazi, bizim xalç şairəsi. Sonra mən bir ovqatın, bir məktubun ovqatı aldı, onun haqqında yazı da yazdı. Radionun musiqi şöbəsinə məni tanımadığına görə bir məktub göndərmişdi. Bu məktub mənə verir, nə çox qısadır. Əziz, hörmətli oğlumuz Mustafa, çox dinlədim, familiyanızı aydın eşidə bilmədim. Ancaq bu, yadigar səslər haqqında verilişinizə görə öz minnətdarlığımı bildirməyə mani olmur. Vətənini, xalqını sevən,
Hər bir patriot sizin kimi ziyalı milli sərvətinin sahibi nəsil varis yetirməlidir. Sizin kimi sözün əsl mənasında mədəniyyətimizin, ədəbiyyatımızın varisləri olduqca heç bir şey itməyəcək, heç kəs yaddan çıxmayacaq. Çox sağ olun. Apardığınız qiymətli tədqiqat işləri üçün sizə dərin, sonsuz minnətdarlığımı bildirəm. Gələcək işinizdən tədqiqatlar və cansağlığı arz edirəm. Hörmətlə, Arşşarın bir vaatdir, bazı 17-ci 82-ci. Allah ona da rəhmət eləsin. Bir də mən o həmən verilişdə, demək, bizim görkəmli rəqqaf, onun da səsi olub, Əlbaba Abdullayevin də, demək, onun haqqında da yazmışdım, müəyyən fikirlər. Məni bu, bura çıxmağa sözün açığı ən çox Aybəri Baxmançının sözləridir. Onun sözləri bugün oxunan Aybəri bir-iki bəndi elədi, qalan bəndi elə deyil. Demək, orada bu Seyid Mirbabayev həm də bugün oxunan Aybəri Baxdan bir qədər fərqlidir. Burada musiqiçilər oturur, mən musiqiçi deyiləm, amma hər halda bir yazar olaraq nəysə belə yazmışam. Orada belədir ki, pəncərədən baş gəlir, xumar gözdən yaş gəlir, səni mənə deyirsələr, Allaha da xoş gəlir. Bugün yoxuyurlar ki, illərə də xoş gəlir. Allahın yanında illər bilirsiniz də, o qədər də böyük deyir. Və orada o nəqarətdə, uy bəri bax bəri bax balam, ay bəri bax bəri gülüm, ay balacan bəri bax, aynən ölən bəri bax. Bunu elə bir əzizləmə şəkilində oxuyurum bu nəqarəti. Su üstündə sonalar, göylə uçan sonalar, mən bunu çox çətinliyəm, dəfələrlə qulaqsa bitər yazmışam. Əşrəfi apardılar, bir xəbər yaz soraqlar, yenə nəqarət gedir. Bu dağın o üzündə, ceyran otlar üzündə, mən yarımı tanıram, o şaxal var üzündə. Sonra yenə nəqarətdir, sənin ala gözlərin, şəkli şəkər sözlərin, ulduz kimi gözlərin, ay bəri bax, bəri canım, ay bəri bax, bəri gülüm, ay bəri bax, bəri bax. Bunu bu şəkildə o qədər o ziyanlı oxuyur ki, və bugün oxunan mahnı isə Filarmoniya 1912-ci ildə Filarmoniyanın binası tikilib. Ora tikiləndən sonra ora müdafiə edilir. Sonra 36-cı ildə Filarmoniya yarananda bütün bədii kollektivlər ora yığılıb. Üzeyir Hacıbəyov orada dövlət xoru yaradı. Dövlət xorunu yaradanda bu böyük bəstəkar uzaq görənlik eləyib ki, cəmaat dərhal xora hər şeyə qulaşmaz. Ona görə də Azərbaycan xalq mahnıları biri də Aybəri Baxı xor üçün işləyir. Bu günə oxunan xor, faktiki Üzeyir bəyin bir qədər xor üçün işlədiyi faktiki mahnı kimi oxuyurlar, sonra hissəsini belə. Amma Üzeyir bəyin ona görə bir sözünü burada hatırlatmaq istəyirəm. Deyir ki, yuxarıdakı daş günövrə daşını inkar edə bilməz. İnkar edərsə yuxarıda dayana bilməz. Üzeyir bəy millətinə, xalqının musiqisinə, çox böyük məhəbbətinə, onu bilsən nədər. Məsələn, o Pişə Səmən Sadənin adını çəkdim. Üzeyir bəyin tələbəsi olanda deyir, biz niyarı, bizə dedi ki, gedin, siz Keçəçoğlu Məhəmmədin sinifində muğam dörgənin. Deyirdi ki, Üzeyir bəy, axı biz Nigarın ariyasını oxumaq üçün gəlmişik. Başqa sizin mahnılarınızı oxumaq üçün biz nəyimizə lazımdır muğama? Deyir, əgər siz muğamatı bilməsəniz, bizim bu Nigarın ariyasını, yaxud da Köroğlu'nda, bax, cürbəcür o vokal əsərləri, hansı muğam üçün də yazdığınızı bilməyəcəksiniz, sizin oxumanız heç kisə təsir edəcək. İndi ya siz, mən fahiş edirəm, ya orada səsləndirin, ya mənim diktafonumda 37-dir, bundan qabaq yazılan burada səsləndirin. Hansını istəyirsin? Yox, o... Məsəl... Oradan təmiz də olar yəqin. Yox, eyni şey, Seyid bir babayəvi oxuduğu Aybəri Bağ. Bəli. Oradan səsləndirin. Mənim diktafonumda da var. Çox sağ olun, vaxtınızı çox aldım. Çok güzel. Cemale Hanım Bakı Musiki Akademiyası'nda işleyir. Hem de ki güzel piyano çıkıyor. Asıl
Görüşürüz. Hürmetli hanımlar ve cənablar. Bugün mənim üçün çox əlamətlərimdir, çünki mən öz babamın qardaşının xatirə gecəsində iştirak edilən və sizin qarşınızdayım. Demək istəyirəm ki, istedad insana verilən bir dəyərdir, sərvətdir. Və onu aşkar edib üzə çıxartmaq üçün çox amillər lazımdır. Ətraf mühür, gördüklərimizə dürüst münasibət, zəhmət sevərlik, işgüzarlıq və digər amillər son dərəcə zəruridir. Azərbaycan xalqı əsrlər boyu bəşəriyyətə, elmə, mədəniyyətə və incəsənət sahəsində çox görkəmli və çox qiymətli şəxsiyyətlər bəxş edib. Bu şəxsiyyətlərdən biri də parlaq istedad sahibi, təkrar olunmaz səsi, səsə malik birisi Nəbaba. Bakının siyah günlərindən birində Bakı milyonçuları 30-a müqtarın bağına yaşıyorlar. Və bu bağdan dövüş zamanı 30-a müqtarın Halifeyna Vakdın Tağıyla dövüş zamanı deyir ki, biz xəbərdən var ki, Mirsiyyədin neft buruğu fandan vurur. Bu xəbəri Halifeyna Vakdın Tağıyla işitərkən çox bir özünə məxsus fikir bildirir. O deyir ki, Mirsiyyidin bünövrədən imkanı vardır. Onun bir səsi, Allah təala ona bir səs verir ki, onun nefti, buruq ufandan vurmasın, o mütləq, əvvəl axır milyonçı olacaq. Və bu sözlərə əsaslanaraq mən deyə bilərim ki, mən xoşbaxtım ki, mən bir babayev nəslinin nümayəndəsiyəm. Və Mir Babayev, o Seyid Mir Babayev öz səsi ilə, öz ifa tərzi ilə Şərqdə, Avropada minlərlə insanların qəlblərinə yol tapıb muğam və xalq mahnılarımızı zirvəyə qaldı. Mən onun davamçısı olaraq musiqi sahəsində peşəkar ifaçı kimi və pedagog kimi fəaliyyət göstərdim. İndi isə mən öz minnətdarlığımı bildirirəm. Azərbaycan birinci liste prezidenti Mehriban xanıma ki, bu cür bizim üçün şərait yaradıb, bizim sərvətimiz xalq muğamımızı dünyaya tanıtdırıb və onu yüksəklərə, zirvələrə qaldırıb. Çox sağ olsun, Mehriban xanım. Ona mən öz təşəkkürümü bildirirəm. Bu, Beynəlxalq Muğam Mərkəzinin direktoru, xalq artisti Murad Hüseynov. Və bu tədbirin gecəsinin ərsəyə gəlməsində böyük bir zəhmə çəkən bizim tədqiqatçı alim Hüseyn Kazımova təşəkkür edir. Təşəkkürümü bildirirəm burada iştirak edən musikçilərə, mənim sənət yoldaşlarıma çox böyük minnətdarlığımı bildirirəm və ana dövlət televiziyasının mədəniyyət kanalına yenə bir minnətdarlığımı bildirirəm ki, bu cür bizi işıqlandırır və nəhələ sizə qonaqlara mən təşəkkür bildirirəm ki, öz dəyərli vaxtınızı sərf edib bu xatirə gecəsinə təşrif buyursunuz və bu cür bunu bədənizsiniz. İndi isə mən istəyərdim Vakıf Mustafa Zadənin bir kompozisiyasına fakültəm də ifadə edin, deyiniz olur. Çox sağ olun.
belə çəksin.
edirin ki, Cəmalə Abdinzadə də Mir Babayev nəsillərin, yəni Mir Babayevin qardaşı nəticəsidir. Musiqiçidir. Buyursunlar.
Tar sandım yine de. Uzada kompütür. Basmadan öyle çöktü. Hı? Ben bir basmadan öyle çöktü. Öz məkanına qayıdacaq. Amma bu qavalın üstündə çox maraqlı bir yazı var. Mən məclisin əvvəlində dedim. Seyid Babayev Mirzə Fələşlə bizim çox böyük tarzənimiz olub. Elə böyük tarzəndir ki, muamların yenidən sistemləşdirilməsində onun böyük əməli var, onun böyük cədvəli var. O cədvəl bugün nə dərəcədə yerinə yetirilir, necə yerinə yetirilir, onu Vamik Məmmədəliyev kimi insanlar deyərlər, mən onu deyə bilmərəm. Amma bilirəm ki, onun öz cəhətləri olub, o muğamları özünə məxsus, yəni Bakı musiqi, Bakı muğam məktəbinə uyğun sistemləşdirib və o Seyid Mirbabayevi uzun illər müşayiət edib. Onunla nəinki müşayiət edib, dost olub və oğlu İsmail öz yanında işə götürüb. Və bu qavalı, indi mən onun üstündə indi oxudum, yəni onun müşahidini xanım həni yazılı mənə göstərdi. Seyid Mirbabayev 1920-ci ildə çox güman ki, Azərbaycanı tərk edərkən İsmailə onu hədiyə edir. Üstündə yazılıb ki, Seyid Mirbabayev də İsmailə hədiyə edir. Fiyonun özünü de çıkıyor.
maşını yoktur. Ondan sonra yolu bir yedirik. Yani.